əzizlərimi salamlayıram və bu kitabda bugün dəyəri ziyalımız Rauf İlyasoğlu'nun kitabının ışığına yığılmışıq. Bu kitabda mənim qardaşıma da yer ayrıb. Minnətdaram və Allahdan Rauf müəllimin qələminə qızıldan qiymətli olmasını diləyirəm. Allah ilhamını bana da artıq eləsin və Rauf müəllim vətənpərvər bir ziyalımızdır. Şəhidlərimizə genişlik verir. Mən bir şəhid bacısı olaraq doğrudan da qürurlu, həm qürurludur, iftiharlıdır, həm də acılı bir hissdir. Və bugün mən bu məclisdə mənə yer verdiyiniz üçün minnətdaram. Mənim qardaşım fəxr edirəm ki, Azərbaycan ordusunun rəşadətli xitiqinin üzvü olubdu. 22 illik, 41 illik ömrünün 22 ilini vətənə həsr edib. Və mən, bayrağımız mənim üçün bir Quran-ı Kərim qədər müqəddəs olubdu. Mən bayrağı həmişə bir ilahi sevgidə bəsləmişəm. Mənim üçün ən ağırlı bir his var ki, mən dəlicəsinə bayrağı sevdiyim, bayrağa aşiq olmuşam və o bayrağa bükülmüş halda qardaşım son mənzilə yola düşəndə mən özümü bir iki bənd şeirdən vaxtınızı alıram və qələm əllərinə üzr istəyirəm. Sənə dilim demir mərsiyə ağı, rəşadət rəmizim vətən dayağı, ədalət sancağı, zəfər bayrağı, sancdığın torpağa, daşına qurban, bayrağa bürünən canına qurban. Ağlamaq yaraşmır, qürur yerimsən, mənim asimanım, andım, ünümsən, qibləgah yerimsən, Kəbəm kimisən, şəhidim, müqəddəs adına qurban, bayrağa bürünən canına qurban. Vətənə can dedin, zəfərlə, şanla, İgid tək vuruşdun yağı düşmanla, həmişə fəxr edin böyük turanla, atdığın son addım anına qurban, bayrağa bürünən canına qurban, cihada üz tutdun Allahu Əkbər, Bismillah kəlməsi dilində əzbər, alnında möhürü köksündə hünər, vətən sevgisinə dadına qurban, bayrağa bürünən canına qurban. Ey ateş parçası, ey od parçası, ey vətən aşiqi, ey haqq carçısı, Allah dərgahında bir qalası, şərəfli yoluna andına qurban, bayrağa bürünən canına qurban. Mən bir cəmi başda şəhidlər ağası İmam Hüseyn olmaqla cəmi müqəddəs şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Və fəxr edirəm ki, mənim qardaşım da qələbə imzası çəkənlərdən biridir və əbəd olaraq tarixdə yaşayacaq. Allah şəhidlərimizə rəhmət eləsin. Diqqətinizə görə. Sağ ol bacım. Allah rəhmət eləsin.